Ukrayna Müdafiə Qüvvələri Qrımda Rusiya ordusuna məxsus bərə keçidini vurub. Bu barədə Union Agentliyi məlumat yayıb. Bu gecə Ukrayna Müdafiə Qüvvələri Kerç bərə keçidinə ATAKMS raketləri ilə hücum edib, deyə məlumatda bildirilib. Qeyd olunub ki, bu obyekt Rusiyanın müasir hava hücumundan müdafiə sistemləri olan Panzer, Tor və Triumph-la əhatə olunub. Lakin buna baxmayaraq raketlər Rusların Zenit qalxanından uğurla yayına bilib.